Salam, mən Haqver deyə Pərviz Adil oğlu. Mən 2016-cı ilin may ayının 26-sında Daxili İşlər Nazirinin Daxili Qoşunların Komandanının əmrinə əsasən müddətdən artıq hərbi qulluqçu kimi təyin olunmuşam. Mən 2019-cu ilin sentyabr ayında 2019-cu ilin sentyabr ayında Bərdə rayonu mərkəzi xəstəxanasında kəskin kör bağırsaqdan əməliyyat olmuşam. Orda mənə hepatit B diaqnozu qoyulub və məni göndərlib Daxili İşlər Nazirinin Daxili Qoşunların hospitalına. Orda hərbi kim komissiyasının rəyinə əsasən mən hərbi xidmətə yararsız kimi məni təxirisləyiblər. Mənə heç bir maddi yardım köməkliyi yollunmuyub. Öz hesabıma qohumlar köməkliyi eləyib, malic olunmuşam. Mən 1 ildir müayinə, müalicə oluna bilmirəm. Nə səhhətim yol vermir, gedən fəhləliyi eləyəm. İşim yox, gücüm yox, iki evladım var, az yaşlı. Göstərəcəm onları da sizə. Mən Gəlib Bərdə rayon mərkəzi xəstəxanasında müalicə olunub yatmışam. Bərdə rayon mərkəzi xəstəxanasının rəyinə əsasən məni sosial müdafiə fondunun əlilliyin təyin edilməsi üçün sistemə vurulub. 2 İki dəfə. İkisində də natamam doldurma gəlib, natamam doldurma axırıncı də də müalicəyə boyurublar. Məni hansı müalicəyə boyurmusan? Nə əsasla? Nə vermisən ki, mən özümü də müalicə eləyim? Nə ilə eləyirəm? Gücüm çatmır, işləyə bilmirəm, xəstəyəm, səhhətim yol vermir, qaraciyərim yoxdur mənim. İki evladım var, dolandıra bilmirəm. Mən cənab prezidentdən xahiş eləyirəm. Birinci xanım Mehriban Əliyeva da vitza prezidentdən xahiş eləyirəm. Mən cənab prezidentdən artıq dərəcədə xahiş eləyirəm. Mənə köməklik elənsin. Mən sonra çarxlar məşğulluğa ki gəsənə iş verə. Getmişəm deyirəm, Daçant yerində dolanışıq üçün heyvandarlığa yazıldım, qoyuna Dərçə ged 3 ildən sonra gələrsən, 3 ildən sonra sənin növbə çatacaq, ondan sonra verərəm. 3 ilin mənə nəyi, mən nə ilə dolanım? Mən cənab prezidentdən xahiş edirəm. Birinci xanım Mehriban Əliyev adam, vitse prezidentdən xahiş edirəm. Biz sərkərdə kimi, ali baş komandan kimi köməkli istəyirəm. Dolana bilmirəm. Vəziyyətim çox çətindir, acınacaqlı vəziyyətdə dolanıram. Mən hərbi komissiyası rəy verib gətirib ikinci dərəcəli qaraciyar pozuntusunu götürüb yazdıq ki, sən hərbi xidmətdə e, hərbi xidmətdə sən cüzi dərəcədə qaraciyar pozuntusu. Əvvəl ikinci dərəcə yazılmışdı, sonra götürdük cüzi dərəcə yazdıq. Bu məhəmmə verdikləri xəstəlik şhadatnaməsidir. Gerplin möhürlü peçatlı bu Daxili İşlər Nazirinin Daxili Qoşunların Göstpitalının verdiyi epikrizdir. Daxili İşlər Nazirliyinin qospitalarından müayinələrdən keçmişəm. Bax, bir belə kağızlar verilib. Mənim səhhətim yol vermir. Mən cənab prezidentdən xahiş eləyirəm, artıq dərəcədən köməkliyi istəyirəm. Cənab nazirdən köməkliyi istəyirəm, vilayət Heyvazovdan. Mən artıq dərəcədə xahiş eləyirəm, mənə köməkliyi eləyin, dəstək olun. Mənə heç bir maddi yardım verilməyib. Nə mənə Heç bir sosial müavinət ayrılmayıb. Kompensasiya almamışam. Məhsul orta pul ödənilməyib. Hara müraciət eləyim bilmirəm. Mən bir dənə ümid yolum cənab prezident, ali başkomandan, sər sərkərdə kimi mən ondan xahiş eləyirəm. Mən yenə döyüşçüyəm. Lazım gəlsə yenə gediq torpaq uğrunda mən öz canımdan keçməyə hazıram. Mənə də qiymət verilməyin istəyirəm. Və mən də işləyirəm. Vayerni biletimi eliyiblər. Liqodnu hara gedirəm deyirlər. Yararsızsan, yararsızsan.